Qazmunay qaz Sokarla birgə yaşıl layihələr icra edə bilər. Bu barədə Qazaxıstanın Milli Neft Qaz Şirkətinin İdarə Heyətinin sədri Maqzum Mirzəqəliyev Trendə müsahibəsində deyib. O bildirib ki, birgə layihələrin potensialının müzakirəsi və araşdırılması davam edir. Maqzum Mirzəqəliyevin sözlərinə görə, Qazmunay qaz Sokarla münasibətləri təkcə nəqliyyat məsələləri ilə məhdudlaşdırmaq istəmir. Qeyd edək ki, Sokarla Qazmunay qaz arasında Bakı-Tbilisi-Ceyhan neft kəməri ilə ildə 1 milyon 500 min ton neftin nəqlini nəzərdə tutan saziş imzalanıb. Qazaxıstan 2023-cü ildə bu kəmər vasitəsindən 1 milyon 392 min ton neft ixrac edib.